Bəli, günün qəza xəbərləri bitib tükənmək bilmir. Çox təəssüflər olsun ki, ötən gün axşam saatlarında Bakı-Qazax magistralının Şəmkir şəhəri ərazisindən keçən hissəsində də yol nəqliyyat hadisəsi baş verib. Mercedes və Ford markalı avtomobillərin toqquşması nəticəsində 3 nəfər 48 yaşlı Mehman Bəndəliyev, 52 yaşlı Teymuraz Qocayev və 35 yaşlı Xəyal Novruzov müxtəlif bədən xəsarətləri alıblar. Hər üç yaralı Şəmkir Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Onlardan ikisinin vəziyyəti orta ağır, birininki isə normaldır. Hələlik qəzanın hansı səbəbdən baş verdiyisə məlum deyil. Bu faktla bağlı da araşdırmalar davam etdirilir.